Tovuzdan başlayan reyd zamanı yol polisləri daha çox sənədsiz sükan arxasında əyləşənləri aşkarlayıb. Hətta sərnişin daşıma ilə məşğul olan bir sürücüyə haqq qazandıran sərnişinlər də olub. Qazaxda isə sərxoş sürücülər çoxluq təşkil edib. Yerində aparılan həkim yoxlaması da bunu təsdiqləyib. Hətta avtomobili yol polisinin üstünə sürənlər də tapılıb. Nə oldun sən? Nə oldun, ay, harada qaldın? Şəmkirdə yekun vurulan reyd kobud qayda pozuntuları ilə diqqət çəkib. Xeyli sadə sürücü inzibati qaydada cərmələnib. Gəncə Qazax magistralında yol hərəkət qaydalarını pozan 300-ə yaxın sürücüyə inzibati protokol yazılıb. Onlardan 12-si sərxoşluqla bağlı olub. Şəmsdan Fikrətli, Kamran Əskiparalı, Rüfət Tağıyev, Dünya TV.